Azərbaycanda ilk dəfə olaraq Quba rayonundakı fermerlər aqrar fəaliyyətlərinə dair məlumatları elektron kənd təsərrüfatı informasiya sisteminə daxil etməyə başlayıblar. Kənd təsərrüfatı Nazirliyi və Asan Xidmətin əməkdaşlığı çərçivəsində Səyyar Asan Xidmət avtobusu Hacı Hüseynli kəndində kənd təsərrüfatı məhsulları istehsalçılarına xidmət göstərməyə başlayıb. Həmçinin fermerlər Quba Dövlət Aqrar İnkişaf Mərkəzində Asan Xidmətdə fermer evindəki məntəqələrə yaxınlaşaraq Ektisdə qeydiyyatdan keçə bilərlər. Fermerlər öz şəxsiyyət vəsiqələri və mobil nömrələri vasitəsilə eagro.az saytında qeydiyyatdan keçirlər, özlərinə şəxsi kabinet yaradırlar və şəxsi kabinet yaratdıqdan sonra hazırda mülkiyyətlərində olan torpaq sahəsini elektron xəritədə qeyd edirlər. Və o halda qeyd edə bilirlər ki, onların əlində torpaq mülkiyyəti haqqında dövlət çıxarışı vardır. Və qeyd etdikdən sonra, coğrafi koordinatlar qeyd etdikdən sonra fermer həmin sistemə özünə məxsus torpaqda hansı məhsulu əkdiyini qeyd edir və məhsullarının nə qədər olacağına dair proqnozu əlavə edir. Və bundan başqa bu məlumatlar toplandıqdan sonra bir geniş bir databaza yaranır və bu databazanın dakı rəqəmlərin təhlilləri bizə imkan verir ki, aqrar sahədəki trendləri müəyyənləşdirək. Yeni istifadəyə verilən sistem fermerlər üçün bir sıra üstünlüklər yaradacaq. Fermerlər həmin sistem vasitəsilə xidmətləri evdə oturaraq, heç bir dövlət qurumuna getmədən, belə də şəhərə gəlmədən, paytaxta gəlmədən dövlət xidmətlərini elektron qaydada sifariş edə biləcəklər. Məsələn, baytarlıq xidməti olsun, fitosanitar xidməti olsun, dərmanlama işləri olsun, toxumçuluqla bağlı, yaxud aqrar kreditlə bağlı olsun, subsidiya ilə bağlı olsun. Bu cür xidmətləri evdə oturaraq, mobil telefon vasitəsindən, planşet vasitəsindən və yaxud üstü kompüter vasitəsilə bu xidmətləri sifariş edə biləcəklər. Bir düymə ilə edə biləcəkləri bu sifariş, bir düyməni basmaqla saniyələr içərisində bizim mərkəzə daxil olacaq və anında müvafiq quruma yönləndiriləcək və yeni sistemin tətbiqi çevik və səmərəli idarə etməni təmin etmiş olacaq. Quba və Şəkidə məlumatlandırma prosesi və Ektisin tətbiqinin ilkin mərhələsi başa çatdıqdan sonra fermerlərin elektron sistemdə qeydiyyatı bütün ölkə ərazisini əhatə edəcək. Xanım Nağıyeva, İlxan Yusifli, Ümumət Məmmədov, Azərtac, Quba.